Hər olsa, Allah, də salam olsun ənamullah. Bu günlə qarşılanmışıq. Bu videoda sizə bundan əv, əvvəlki də o bir videoda dediyim Sefen coin-i bir daha üzərlə keçəcəyəm. Mən paylaşdığım 15x elədiyini göstərəcəyəm dostlar. Mənimlə bir yerdə gəlinə pulunu 15 qatladınız dostlar. Bu dəqiqə azmaz düşüb təbii ki hər coin coin qalxdığı kimi düşməy də olacaq. Və altdan alanlar satıb yuxarıdan satıb öz xeyrinə götdür. Amma mən satmadım və satmağa da heç də niyyətim yoxdur. Və ye, onun əvəzinə bu videoda alıb edib sizə videonun axırkı dəridəsiz necə alım etmədiyimi göstərəm. Dostlar, bu gördüyünüz kimi Telegram qrupları, dostlar, bunların tüst Telegram qrupları. 7/24 e, aktiv olurlar. Kontraktadır, hər hansı şey, hər şey buradan soruşub məlumat ala bilərsiniz, dostlar. E, Artıq keçək necə almaq olar, onu göstərəm, dostlar. Almaq üçün lüğəncə burdakı qrafika baxa bilərsiniz. Gördüyünüz kimi, dostlar, işlədilir. İşte Satdı və yerinə azmaz düşüncə satdılar dostlar və daha sonra budur alışlar gəldi. Mənim 7 dollarım 73 dollar oldu. 76 dollar oldu. Amma an videoda artışı görürsüz dostlar, anba an. Mən bir də tez alımçı dostlar, qiymət yoxsa çox qalxacaq. Bu vid gözünüzün qabağında 0.03 BNB-ni mən SNF alacam. Zəminimizdə deyə gözcəyin likvid transferi olsun deyir. Bir az problem var dostlar. Bu problem aradan qalsın. Yəni bənim meta pank kartımın düzlədir, coinin qiymətini uyğun çıxardı. Gözləyə dostlar. Gördüyünüz kimi gəldi. 1 milyon dənə verir. Swap deyirəm dostlar. Ə, swap biləndə swap və swapu onaylağımı istəyir. MetaMask-ın onlay verify kodunu göndərməyimi istəyirəm. Gözləy. MetaMask onlayı göndərsin. Sizdə görsənə bilmirəm dəqiq məndə göstərməlidir. Və onaylanı bir dəfə tıklayıram, artıq olmuş oldu. Close-a tıklayıram, va dostlar, və burada indi mənim almaq haqqında məlumatım çıxacaq. Gözünüzün qarşısında alumnidəcəm, dostlar. Və mənim satmağa niyyətim yoxdur. Nə vaxt ki 10.000 dollar olar, onda satmağı fikirləşərəm. E, bu videoda heç kimə yatırım tövsiyəsi verilmir. Sadəcə öz şəxsi fikirlərimi deyirəm. Bu coin bu gün düşə bilər və ya sabah çıxa da bilər. Hər şey ola bilər, hər şey. Yəni normal coin-dir, dostlar. Bütün coinlər kimi. Ancaq araşdırıb məlumatları əldedib adminlə söhbət eləsəz artıq sizin də ağlınızda bir düşüncə olacaq dostlar. Gördünüz kimi 76 77 olub. Hələ səhifəni yeniləməmişəm. Bir dəfə səhifəni yeniləyin dostlar. Gözləyin. Gördüyünüz kimi mənim artıq 10 dollar alışım da bura oturdu dostlar. Və mənim 86 dollarlıq alışım var. Və burada da gördünüz alışları görürsüz dostlar. Heç nə demə ehtiyac yox ə başqa nə göstərə bilərəm sizə? Telegram qrupları burdadır dostlar. Telegram qruplarını istədiyiniz məlumat ala bilərsiniz. Adminin adını da bura atıram. Və qrupa da belə bir xəbərdarlıq göndərdim dostlar. Burada gördüyünüz kimi anba an məsələ. Ora girə bilməzsəz belə p, pris, p coinə tıklayıb da göndərə bilərsiniz dostlar. Bunların Telegram qruplarının linkini və s. hər şey burada var, dostlar. Başqadır ki, bu PoCoin linklərini, kontrat adresini, hər şeyi, hər şeyi açıqlama qismında şey var, dostlar. Orada nə edə bilərsiz? Suallarınızı birbaşa adminindən soruşa bilərsiniz. Mənim alım yerimi göstərmək istəyirəm. Gördünüz ki, mənim 1, 2 alım yerim var və ikisi də burada görsənir. 5 dolları almışam, 60 dollar olub, dostlar. 2 dollar almışam 26 də olurum. Yəni e, 3 manatınızın hardasa 50 manata yaxın pul olması deməkdir və görünür 87 də olur oldu. Bu qədər sadə. Mən dinlədiyinizə görə təşəkkür edirəm. Videonu bəyənin, kanala abunə olmağı unutmayın dostlar. Almaq istəsəz də çox sadə bir şəkildə ala bilərsiz. Gəlin görsənəyəm, gələn videoda görüşənəyəm. Sağ olun.